Daxili İşlər Nazirliyi Baş Mütəşəkkil Cinayətkarlıqla Mübarizə İdarəsinin əməkdaşları tərəfindən həyata keçirilən əməliyyat texniki tədbirlər nəticəsində sosial şəbəkələrin imkanlarından geniş istifadə edərək dərəduzluq yolu ilə insanların etibarından sui-istifadə edən və bununla da zərər çəkənlərin küllü miqdarda pul vəsaitini ələ keçirən daha bir mütəşəkkil cinayətkar dəstənin üzvləri ifşa edilib. Belə ki, baş idarəyə bir qrup şəxsin investisiya şirkəti adı altında şəbəkə biznesi yaradaraq, çox saylı vətəndaşları aldatmaları və pullarını ələ keçirmələri barədə əməliyyat məlumatları daxil olub. Baş idarə əməkdaşlarının Azərbaycan Respublikası Mərkəzi Bankının mütəxəssislərinin iştirakı ilə apardıqları araşdırmalar zamanı müəyyən olunub ki, Bakı şəhər sakinləri Gülara Abdullayeva, Xəyal Yaxyayev və qeyriləri ölkə daxilində InSuccess adlı fəaliyyət istiqaməti qeyri-müəyyən olan şirkət yaradıblar. Daha sonra onlar OKOS, Beynəlxalq Dərəduzluq Piramidasını ölkəyə gətirərək, yaratdıqları şirkət vasitəsilə sosial şəbəkələrdə PR-ını həyata keçirməklə geniş yayılmasını təşkil ediblər. Bu şəxslər internet şəbəkəsində xüsusi lokal proqramlar vasitəsilə əslində mövcud olmayan kriptovaluta yaradaraq, güya onun beynəlxalq valuta bazarında satışını təşkil etdiklərini və şişirdilmiş yüksək gəlirlər vəd etməklə vətəndaşların pul vəsaitlərini aldatma yolu ilə ələ keçiriblər. Bu qayda ilə adı çəkilən şəxslər qurduqları şəbəkə biznesinə piramida şəklində çox saylı vətəndaşları cəlb edərək onlara faktiki mövcud olmayan uydurulmuş kriptovaluta satıblar. Araşdırma zamanı dəstə üzvlərinin investisiya paketi adı altında şişirdilmiş yüksək gəlirlər təklif edərək ümumilikdə 10 minə yaxın vətəndaşı aldatdıqları və küllü miqdarda vəsaitlərini ələ keçirdikləri müəyyən edilib. Əməliyyat tədbirlərinin davamı olaraq həmin şəxslərin paytaxtın Xətai rayonu, Sumqayıt şəhəri və digər məkanlarda icarəyə götürdükləri ofislərə baxış keçirilən zaman iş üçün əhəmiyyət kəsb edən maddi sübutlar aşkar edilərək götürülüb. Bizə müraciət edən vətəndaşlardan müxtəlif 3000, 5000, 10000, 2000, 1000 civarında məbləğlər alıb birjada olmayan OKOS coinləri verirdik və onların artmasını vəd edirdik. Bizim istifadə elədiyimiz OKOS coinları dünya birjasında yoxdur və heç bir qazanç gətirmir. Qeyd edək ki, saxlanılan şəxslərdən biri Xəyal Yaxyayev və onun daxil olduğu mütəşəkkil dəstənin üzvləri əvvəllər də eyni əməllərlə, yəni sosial şəbəkələrdə maliyyə piramidası yaradaraq dərəduzluqla məşğul olduqları üçün 2019-cu ildə baş idarənin əməkdaşları tərəfindən saxlanılmış və barələrində həbs qəti imkan tədbirləri seçilmişdi. Buna bənzər işlə məşğul olduğuma görə 2018-ci ildə mənə cinayət işi qaldırılmış, həbs olunmuşdum. Vətəndaşları aldadıb pul aldığıma görə peşmanam. Təqdim edilən sonuncu faktlarla bağlı Baş İdarənin İstintaq və Təhqiqat İdarəsində Gülara Abdullayeva və Xəyal Yaxyayev barəsində Cinayət Məcəlləsinin müvafiq maddəsi ilə cinayət işi başlanılıb, əməliyyat istintaq tədbirləri davam etdirilir. Göstərilən xüsusatların tam, hər tərəfli araşdırılması, həmçinin dəstənin digər üzvlərinin saxlanılması istiqamətində istintaq əməliyyat tədbirləri davam etdirilir. Ölkə ərazisində OKOS maliyyə dələduzluq piramidasının fəaliyyəti nəticəsində zərər çəkən başqa vətəndaşlar varsa, bu barədə Daxili İşlər Nazirliyinin 102 zəng mərkəzinə, baş idarəyə, eləcə də Nazirliyin sosial şəbəkələrdəki rəsmi səhifələrinə müraciət edə bilərlər.